hal-hazırda ipoteka fondu evi mənməlimə alaraq satırğa çıxardım. Çünki səbəb odur ki, ödəyə bilmirəm. Hala ödəyə bilmirəm və ev növbəsində dura bilmirəm, maşın növbəsində dura bilmirəm. Hansı quruma gedirəm, deyirlər ki, adında ipoteka var, sənə ev olmaz. Kanalımıza müraciət edən xüsusi təyinatlı qüvvələrdə xidmət etmiş 2-ci qrup qazi Səxavət Salmanov deyir ki, o 12 il Azərbaycan ordusunda xüsusi təyinatlı qüvvələrdə qüsursuz xidmət edib. Qazimiz bildirir ki, onun evi ipotekadır və ipoteka fondu qazimizin evini 4 ay ödəniş etmədiyi üçün onun evini satışa çıxarıb. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə və Azərbaycanın qeyrətli oğullarına tutaraq, ona 40 min manat borcunun ödənilməsində dəstək olmasını xahiş edir. Daha ətraflı qazimizin dilindən eşidək. Azərbaycan xalqı, hər kəsi salamlayıram. Mən 2-ci qrup Qarabağ qazisi Salmanov Səxavət Dərvişov. 25.18.1990-cı ildə Qazax rayonu Aşağı Sarıkəndən adam olmuşam. 2008-ci ildə Qazax hərbi komissarı tərəfindən hərbi xidmətə çağırmışam. 12 il Azərbaycan ordusunda xidmət eləmişəm, üstənatılı qüvvələrdə. Hal-hazırda Sumqayıt şəhəri 12-ci mekanində qaldım. Qaldırmaya dövlət ipotekasıdır. Hal-hazırda ipoteka fondu evi mənməlimə alaraq satırğa çıxardım. Çünki səbəb odur ki, ödəyə bilmirəm. Hala ödəyə bilmirəm və ev növbəsində dura bilmirəm, maşın növbəsində dura bilmirəm. Hansı quruma gedirəm, deyirlər ki, adında ipoteka var, sənə ev olmaz. Hal-hazırda qaldığım ev ipoteka idi və hal-hazırda ipoteka fondu mənim evimi satırğa çıxardım. Hal-hazırda 40 min borcum qalıb. Cənab Ali Başkomandandan, Ali Başkomandan, sizdən xahiş edirəm, Mehriban xanım, sizdən xahiş edirəm, dövlət qurumları, sizdən xahiş edirəm, Azərbaycan xalqının dəyərli olanlardan xahiş edirəm ki, mənə dəstək olasınız. Və hal-hazırda 40 min borca görə ipoteka fondu mənim evimi alaraq satırğə çıxardı. 4 ay gecikmə, 4 ay ödəniş etməmişəm, 6 ay gecikmə düşdüyünə görə. Və ailə vəziyyətim ağırdır. Atam xərçəng xəstəsidir, anam xəstədir. Evladım biri ürəyində problem var. Ailəm ağırdır. Yəni belə deyək də, yəni mən aldığım pensiyayla demək olar ki 2 aydan bir müalicə elətdirəm. Mənim ciyərimdə qəlpə qalıb. Başımda 17 dənə dişik tram almışam. Və xidmətim boyu nümunəvi xidmət eləmişəm. Müdafiə Nazirinə, komandamız tərəfindən təltiflərim olub. 12 il xidmətim olub. 10 il xüsusənatın qüvvələrdə xidmət eləmişəm. Qüsursuz medalma kimi almışam. Xidmətdə fərqlərinə görə medalma almışam. Və bəziləri ki, mən şov göstərməmişəm. Xüsusənatlı qüvvələrin adını qorumuşam. Adını qorumuşam ki, harisi gəlib şikayət eləməyin. Adını qorumuşam ki, xüsusənatlarda xidmət eləmişəm. O adı yüksək tutum. Və yüksək tutduğum üçün bugünkü günü dövlət ipotekam mənim əlimdən alaraq satırğa çıxarılıb. Bir qaziyə, yəni bu qədər dəyər yoxdur ki, hörmət olunsun. Çox-çox xahiş edirəm. Azərbaycan xalqından ki, mənə dəstək olun. İnşallah inanıram ki, Ali Başkomanda mənim səsimə səs verəcək, mənim dövlət ipotekamı bağlatdıracaq və qazi kimi ev növbəsində duracaq. Yaşasın Ali Başkomandan, yaşasın ordumuz, hər zaman Ali Başkomandanın, hər zaman dediyim kimi əvinə hazıram. Necə ki, 2-ci qrup, Qarabağ qazisiyam, 44 gün vətən müharibəsində yenə qatıldım, yenə də Azərbaycan xalqından bir yerdə Ali Başkomandan Liboy dəstəyinə, Liboy əmrinə mən hazırım.